Salamlayıram hər birinizi. Yeni gələn palto modellerimizi təqdim edəcəm sizlərə. Angora Makrovo materialdan olan belə bir loewe naqlı, belə bir yeni gələn gözəl paltolarımız gəlib. Həm şaket formasında, həm kardigan kimi, həm palto kimi 3 növdə istifadə edə bilərsiniz bu modellər. Yenilikdir. Bu qışın yeni stili, yeni tərzi və yeni materialından hazırlanmış belə bir gözəlliklərdir. Qara və bej rəngi ilə təqdim olunur. Ölçü aralıqları 42 ölçüdən 52 ölçüyə qədər uyğundur modellərimiz. Gəlin modellərimizi daha yaxından tanıyaq. İlk təqdim etdiyim modelimiz az öncə qeyd etdiyim kimi Makrovo Angora belə bir parçadan hazırlanıb. Material streçdir, esnəkdir, dartılır. Bu da o deməkdir ki, bədənə oturan və böyük ölçülərə də yararlı bir formadır. 3 rəng var üzərində, qara, bej və boz. 3 növ rəngdən siz atlıq olaraq istifadə edə bilərsiniz koftalarda, dəstlərdə. Bu modelimizde həm iş üçün, həm gündəlik üçün gözəl bir şuba əvəzləyici palto formasında jaketimizdir. Qara və paxlava, beş paxlavalarla belə bir bəzənmiş gözəl bir formadır. Və növbəti rəngi də beş rəngi, içi də belə bir xoş. Gördüyünüz kimi siren paxlavalarla, qızılı düymələrlə, belə baxın bu keyfiyyətdə, belə bir gözəl keyfiyyətdə hazırlanmış. Yeni kolleksiyamızdan olan yeni modellerdir. Artık podium qışa hazırdır. Odur ki, hələ payız kolleksiyasıyla garderobunuzu yeniləməmişsinizsə, mütləq yolunuzu bizdən salın.